Sümmeramlı qüvvələrə məxsus təminat avtomobili yoldan keçir. Elə canlı yayımda istərdi ki, biz de bunun şahidi olaq və bir daha qeyd etmək istəyirəm ki, bu onun növbəti dəfə sübut edir ki, burada heç bir yolun bağlanmağından söhbət belə gedə bilməz. Yol açıqdır, yol tam açıq şəkildə fəaliyyətini göstərir və Rusiya sümmeramlı qüvvələrinə məxsus təminat maşını növbəti dəfə bu yol vasitəsilə rahat şəkildə hərəkət edə bilir və bu da onu göstərir ki, burada heç bir yol bağlamaqdan söhbət belə gedə bilməz. Ermənilərin təxribatına, bir cavabdır. Özünüz də canlı gördünüz. Qoy bütün dünya görsün ki, ermənin apardığı bu anti-Azərbaycan təbliğatı bir daha darmadağın olundu. Baxın, bu könüllərimiz, mülki əhali... Və bizim müəllim sosial şəbəkələrin erməni segmentində də biz rast gəlirdik. Bu dinç ekoloji aksiyanı bir qədər siyasiləşdirməyə çalışırdılar və bu da onu növbəti dəfə göstərir. Bu onun növbəti təzahürüdür ki, burada heç bir başqa məqsəd yoxdur və ola da bilməz. Yalnız ölkəmizdəki Azərbaycanın suveren ərazilərindəki belə deyə faydalı qazıntılarımızın istismarına, talan edilməsinə qarşı yönəlib bu nümayiş. Bir daha bu da sübut oldu. Böyle çok rahatça alındı, öyle lap yerinde alındı. Canlı herkes gördü, izledi. Ona göre de ben düşünürüm ki zaman geçtikçe tabii ki hak, adalet biz taraftadır. Allah'ın işidir ki o da gördünüz mü? Ermenilerin bütün apardığı o anti-Azerbaycan tebliğatı bir daha darmadağın olundu.